Salam dəyərli izləyicilər. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev Binəqədi qəsəbəsində Gülustan küçəsinin yaxınlığında yerləşən bir həyət evidir. E, evin giriş darvazasını görürsüz. Həyətinə keçməzdən öncə qeyd edim ki, çəkdiyimiz evlərlə bağlı hər hansı bir təəssüratınız varsa, videomuzun şərh bölməsinə qeyd edə bilərsiniz. E, həmçinin yeni satış videolarımızdan da ilk xəbərdar olan olmaq istəyirsinizsə, e, kanalımıza abunə ol, bildirişləri aktiv etməyi də unutmayın. Evə giriş darvazasına içəri daxil olaq. Hazırda evin həyət hissəsindəyik. 2 dönüm 5 sot torpaq arasında tikilibdir bu ev. Həyət həyət yanı sahəsini görürsüz hazırdır. Ağac ekmək üçün yerlər mövcuddur. Təmirlə əlaqədar bəzi materiallar qalıbdı. Onlar da e, ev müştəriyə təhvil verildikdə yığışdırılaraq tam hazır şəkildə təhvil veriləcək. Evə tərəf irəliləyək. Gördüyünüz kimi geniş bir həyəti var. 3-4 maşın rahat bir şəkildə yerləşə bilər. Qeyd edək ki, evin 4 bir tərəfinə keçmək mümkündür. Baxın, bir də bu istiqamətdən göstərək sizə evin həyətini. Həyətində su sistemi mövcuddur həmçinin. Gecə işıqlandırmaları var cüt daşla tikilibdir bu ev. Yerdən e, 6-7 daş kürsülüdür. Zirzəməsi mövcuddur. Qalxaq evə və həyətini bir də bu istiqamətdən sizə təqdim edirik. Çox gözəl, münasib bir qiymətə bu ev satışa çıxır. Qiymətini videomuzun sonunda deyəcəm. E, buna görə də videomuzu diqqətlə sona qədər izləməyi unutmayın. İzleyin. Evin dəhliz hissəsinə daxil olduq. Ev tam təmirlidir. Yeri e, laklanacaq sadəcə və bi, bəzi xırda detallar qalıb ki, onlar da yekunlaş e, yekun e, belə deyək, işlər görüldikdən sonra müştəriyə hazır şəkildə təhvil veriləcək. Dəhlizin tavanını sizə təqdim edək. Belə bir işıqlandırması var dəhlizin. Dəhlizdə irəlilədikdə ə sağ tərəfdə evimizin mətbəxi yerləşir. Belə bir ə, mətbəximiz var. 2 Çı çıxarlı quraşdırılıb hazırdır. Normal odalarda da qeyd etdik ki, təmirlə əlaqədar bəzi detallar qalıbdı. Onlar da ev müştəriyə təhvil verildikdə yığıldırılacaq. Mətbəx işıqlıdır, pəncərəsi bütün həyətə açılır. Kombi xətləri bütün otaxlara, həmin mətbəx və sanitar qovuşaqlarına çəkilib hazır vəziyyətdədir. Yen yəni, evdə istilik sistemi kombidir. Su, qaz, işıq da daimidir. Dəhlizə gələndə, dəhlizin sol tərəfində evimizin qonaq otağı yerləşir. Geniş bir qonaq otağı var. Çıxıq üçün tavanda ə, fərqli bir quruluş verilibdi. İşıq sistemi hamısı quraşdırılıb. Binə qədə qəsəbəsində Gülistan küçəsinə yaxın bir ərazidə yerləşir. Abul seçimi də çox gözəldir. Yenidən dəhlizə qayıdaq. Bidi də ki, ev ümumilikdə 3 otaqdan ibarətdir və bütün otaqlara giriş, həmçinin sanitar qovşağa və mətbəxə də keçid dəhlizdəndir. Dəhlizə qayıtdıqda, dəhlizin və irəlilədikdə sol tərəfdə qonaq otağından sonra evimizin birinci yataq otağı yerləşir. Normal ölçülərdədir. Yataq otağı işıqlıdır, pəncərəsi var. Arxa ar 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 tərəfin açılır. Yenidən də həyəzə qayıdaq. Yolla dayanacağı və əhliyyət sürdən bütün yaşayış obyektlərinə yaxın bir ərazidə yerləşir bu ev. Həmçinin məktəbə e, çox yaxın bir ərazidədir. Yenidən də həyəzə qayıtdıq və dəhlizin baş tərəfində evimizin ikinci yataq otağı yerləşir. Digər yataq otağına nisbətdə bir qədər geniş kimi görsənir. Çox gözəl və dizayn olunub, təmir olunub, keyfiyyət materiallardan. Bu evin də, bu otaq da daha doğrusu, işıqlıdır, da pəncərəsi ön arxa tərəfinə açılır. Yenidən dəhizə qayıdaq. Evin sənədi, bələdiyyə sənədi və qeydiyyat yolu ilədir, evə qeydiyyata düşə bilərsiniz. Sənədləşdirmə notariusdan, notarial qaydada aparılacaq. Dəhizə qayıtdıqda son olaraq evimizin e, sanitar qovşağını sizə təqdim edək havalandırması var. Aksesuarlar quraşdırılıb, hazır vəziyyətdə. Daha onun tualet tərkisi bir yerdədir. Təmirlə əlaqədar havalandırma da hazırda bağlanıbdır. Yer qurulaşdırılaraq tam hazır şəkildə müştəriyə təhvil veriləcək. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündəki nömrələrlə əlaqə saxlaya bilərsiniz və sizi maraqlandıran sualları ünvanlaya, həmçinin evi gəlib yerində də görə bilərsiniz qəhfiyə dəmin manata bu ev satışa çıxarılıbdır. Real alıcı ilə qiymətlə razılaşma da olacaq. Videomuzu bəyənmək, yerə bildirmək və yeni satış videolarımızdan ilk xəbərdar olan olmaq istəyirsinizsə, kanalımıza abunə ol, bildirişləri aktiv edin. Həmçinin siz də e, çəkdiyimiz bu evlə bağlı hər hansı bir təəssüratınız varsa, videomuzu şərh bölməsinə qeyd edin. Əmlakınızın reklamını əmlakət saytımızda, Facebook və Instagram səhifələrimizdə və YouTube kanalımızda da etmək istəsəniz, bunun üçün videomuzun yuxarı sol küncündə gördüyünüz nömrə ilə əlaqə saxlayaraq sifariş verə bilərsiniz. Videomuzu bəyənin, paylaşın və kanalımıza abunə olub bildirişləri aktiv edin. Bu günlü bizdən bu qədər. Növbəti satış videolarımızda görüşmək ümidi ilə, hələlik